لله رب العالمين اللهم سبحانك لا علم لنا إلا ما علمتنا إنك أنت العليم الحكيم اللهم فقهنا في الدين إنك جواد كريم لا حول لنا ولا قوة إلا بك اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته وعليكم السلام ورحمة الله إن شاء الله قرر اشتبه جن نبي المهم mövzu barəsində danışacağıq. Qlobal mövzudur. Təkfir mövzusudur. Sadəcə olaraq nəyə görə danışılır qardaşlar bu? Çünki görürsən, əksər qardaşları bu cür azdırırlar. Yəni, bilməyən qardaşları şübhə salırlar, azdırırlar. Yəni, səhvdən aparırlar. Yəni, sağlam qardaşları şübhə ilə çaşdırırlar bəzi insanlar. Ona görə yəni, belə mövzuları yəni, danışırıq ki, qardaşlar, bilsinlər. Cəmal bilsin ki, əhl-i sünnə və cəmaə etiqadı nədir və əhl-i sünnə və cəmaə alimləri hansı mövqədə olublar. Və hər bir mövqədə, daha doğrusu hər bir məsələdə əhl-i sünnənin mövqəyi olduğu kimi, təkfirdə də əhl-i sünnə mövqəyi var. Kim nə deyir? Desin, yəni əhl-i sünnə qoyduğu qaydalar və məsələlər hamısı zahir üzdədir, açıq aydındır. Sadəcə olaraq kimsə oxuya bilmirsə və ya oxumursa, o insanlar aldadırlar, bəzi insanlar. Ona görə İnşallah yani istedim yani faydalanaq. Xüsusən də yani mövzu nədir qardaşlar? Çünki eşidirsiniz yani bəzi insanlar deyirlər ki, bunlar özlərindən çıxardıblar ki, var sözü deyən ya var söz, var sözü deyən. Var əməl, var əməl edən. Deyirlər belə ki, bunu fərq qoymaq olmaz. Bunlar özlərindən çıxardıblar. O deyirlər feillə faili ayrı bulablar. Cəhmiyyədirlər və s. Yəni, söz atırlar. Yəni, istehza edirlər, güya biz bilmirik heç nə, yəni, əhl-i sünnə. Yəni, tələbələr danışanda güya özlərinə danışır. Bu mövzuda olacaq, inşallah. Necə deyirlər alimlər, təkfir mutlaq və təkfir müəyyən. Mütləq təkfir və müəyyən təkfir. Və başqa cür desək, ümumi hökum, xüsusi hökum. Aydındır. Və başqa cür desək, ümumi təkfir, fərdi təkfir. Bundan gedəcək söhbət. Yəni, bunun ispatı. Çünki var, yəni bunu ispat eləyəcək inşallah, yəni dərs əsnasında ki, bu əhl-i sünnənin üsullarındandır. Bu, təkfir mutlaq və təkfir müəyyən. Və bəziləri, necə qeyd etdim, deyirlər ki, bunlar özlərindən uydurublar. Var söz, var sözü deyən. Yəni, söz sözü deyən, əməl əməl edən nə deməkdir, qardaşlar? Çünki deyirlər ki, biz misal üçün əhl-i sünnə və cəmaə qeyd etməmişik, deyirik ki, var əməl, var onu edən. Əməl ola bilsin, şirk olsun, icma ilə bu əməl. Sadəcə vasitə, şirk də icma ilə, hansı ki, ölülərdən, ölülər şəfaətçi götürmək. Lakin bu, həmin bu əməl bir insanda olarsa, əməl edəndə, bu da söhbətdir. Arada fərq var. Və söz misal üçün. Quran məxluq deyən kafirdir, bu sözdür. Bu söz küfürdür. Lakin sözü deyən başqadır. Söz, sözü deyən. Əməl, əməl edən. Aydın oldu fərq? Bax, bununla danışacaq, yəni bunun ispatını. Çünki bəzi insanlar yəni, iddia edirlər ki, fərq yoxdur. Necə fərq yoxdur, qardaşlar? Deyirlər ki, söz var, ha, küfür olan söz, misal Quran məxluq. Fərq yoxdur söz sözü deyən. Söz kimdə olarsa artıq kafirdir. Əməl var, ha, Allahdan qeyrətini çağırmaq. Allahdan qeyrətini çağırmaq əməl şirkdir. Əməl edən artıq olurmuş şirk. Yoxdur fərq. Biz deyirik, var əməl, var əməl edən başqadır. Əməl başqadır, əməl edən başqadır. Yəni, Var bu, var bu. Yani bu fərq var, ha. Bunu ispatından danışmaq istəyirəm. Sübutundan. Həqiqətən bu fərq var, əhl-i sünnə və cəmaə. Və bu fərqi, qardaşlar, yəni əhl-i sünnə və cəmaə, rahiməhumullah, alimlər, yəni böyük alimlər, imamlar, xüsusən, İmam Şeyxülislam ibn Teymiyyə, Muhammed ibn Vahhab, İmam Əhməd, İmam, böyük İmam Şafi, İmam Əhməd və s. Qarışdırmayıblar, vallaha. Yəni, məsələlə qarışdırmayıblar, bir-birinə qatmayıblar, ümumilə xüsusu. Mütləqlə müqeyyid, yəni qeydi qatışdırmayıblar, ayırıblar, fərq qoyublar. Və bu qaydanı sübut etmək üçün birinci gətiririk Şeyxülislam ibn Teymiyyə sözünü. Rahimallah ibn Teymiyyə də bilirsə, əhl-i sünnə və cəmaə böyük alimlərinə olub, etibarlı alimdir. Ümmət ittifak eləyib ki, o etibarlıdır. Yəni, ondan söz, yəni o həqiqətən alimdir. Həqiqətən böyük imamdır. Həqiqətən İslamın böyük alimlərindəndir, şəxslərindəndir.
Rahimahullah fətavasında əsadəcə olaraq yəni kim diqqətlə məsələ öyrənmək istəyirsə, yəni diqqətlə qulaq asın, hər də ona aydın olsun və inşallah dərsdən sonra kimsə nəsə qaranlıq qalsa soruşa bilər, yəni mövzu ilə bağlı. Və buyurur ki, rahimahullah və ənnə təkfirəl mutlaq, yəni hərif bə hərif sözüdür. Hərif bə hərif sözüdür, fətavadadır. Və ənnə təkfirəl mutlaq lə yəstəlzimu təkfirəl muayyən. O hərif, iki cümlə sözdür. Mütləq təkfir müəyyən təkfiri gərəkdirmir. Yəni lazım etmir. Bax bu imtiyə sözüdür. Bax bu qaydadır. Bu üsuldur. Bax bu dirəkdir, əsas. Onun işlətdiyi söz dirəkdir və əsaslandırır ki, bu Quran sünnədən çıxarılan qaydadır. Əsaslandıracaq inşallah hamısı. Fikir verin, mütləq hökm xüsusi hökmü, müəyyən hökmü deyil, gərəkdirmir. Və sonra görün nə deyir rahimallah bu sözdən sonra. وَالدَّلِيلُ عَلَى هَذَا الْأَصِلِ Bu əsil var, əsas hansı ki qeyd etdi. Buna dəlil. Əl-kitəb və-sünnə və-l-icmə Kitabdır, Allahın kitabı. Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsi və icmadır. Buna dəlil. Nə deməkdir, qardaşlar? İbn-i Teymiyyə rahimehullah buyurur ki, وَقَدْ ثَبَتَ فِي صَحِيْهِ مُسْلِمِ Səhih Müslimdə sabit olun ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, اَنَّ اللّٰهَ تَعَالَ قَدْ فَعَلْتَ لَمَّ دَعَ النَّبِي sallallahu aleyhi ve sellem وَالْمُؤْمِنُونَ بِهَذَا الدُّعَى Möminlər ki, dua etdilər var ha. رَبَّنَا لَا تُعَخِذْنَا اِنْ نَسِينَ اَوْ اَخْطَعْنَا Bu möminlərin duasıdır. Quranda sabit olun. Bəqara surəsinin axırında. Ey Rəbbim, bizi unutqanlıqdan və ya xəta ilə etdiyimiz şeylərə görə qınama. Möminlərin duasıdır. Allah Teala Səhih Müslimdə gələn hədisdə nə deyir? Artıq cavab verdim. Yəni duanızı qəbul etdim. Yəni dua qəbul olunub. Bu dua var ha, möminlərin duası. Qəbul olunub. Və Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki: "Fəhəzə əmmun umumən" محفوظاً وليس في الدلالة الشرعية ما يوجب أن الله يعذب من هذه الأمة مخطئاً على خطائه bu ümumi bir şeydir dinin bütün məsələsində hər hansı bir sahəsində hər hansı bir müsəlman unutqanlığından və ya xəta ilə bilmədən yəni nəsə etsə o ümmətə bağışlanıb Səhih Müslimdə hədisə əsasən deyir ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki Möminlərin duasını Allah Teala nə dedi? Qad fəəld. Artıq cavab verdim. Artıq qəbul etdim. Nə demişdi möminlər? Ey Rəbbimiz bizi unutqanlıqdan və xəta ilə etdiyimiz şeylərə görə qınama. Yəni əzab vermə. Cəzalandırma bizi. Allah Teala bu dua cavab verib. Və bu, ey Rəbbimiz bizi etdiyimiz unutqanlıq və xəta ilə bu ümumidir. Dinin hər hansı bir sahəsində olur olsun. Kim fərq qoysa, desə ki, bu müəyyən məsələlərə aiddir. Müəyyən məsələlərə aid deyil. Buna nə eləməlidir? Dəlil gətirməlidir. Dəlil. Bu ümumidir. Necə Şeyxülislam Bitimi deyir. Bu ümumidir. Kimsə nəsə demək istəsə ki, cürət eləyib, xüsusiləşdirmək istəsə ki, bəzi məsələlərə aid deyil. Dəlil lazım qardaşlar buna. Sübut eləməlidir. Çünki ümumidə xüsusiləşdirdi axı. Niyə xüsusiləşdirdin? Ümumidir. Hər hansı bir sahədə olur olsun. Bunu Şeyxülislam özü qeyd edəcək axırda. Ki, ümumidir, fərqləndirmək olmaz. Və sonra görün, nə deyir Rahimallah? Və aslu thəni İbn Teymiyyə deyir. İkinci əsl odur ki, əsl bir sənədə qardaşa, yəni əhl-i sünnədə əsl. Dirək. Yəni bu elə belə deyil. Kimsə deyir, kimsə misal üçün ola bilsin belə olsun, ola bilər olmasın. Bu əsildir. Bu yüzə yüzdür, bu qaydadır, bu dəyişilmir. Bu artıq alimənin qoyduğu əhl-i sünnənin əsrlərindəndir, üsullarındandır. Və aslu thəni deyir, ənə təkfir əl-əam, ümumi təkfir, kəl-vəid əl-əam, ümumi əzab kimidir. Ümumi əzab kimidir, yəni, ümumi əzab nədir qardaşlar? Məsəl üçün, Peyğəmbər sallallahu aleyhi deyib ki, kim, məsəl üçün, içki içsən lənətdən. Yalan danışan zalimlar lənətlənib. Ayə var ki, zalimlar deyir, Allah da deyir ki, zalimlar
Lənət olsun ona, misal üçün. Ümumi əzablardır da, vaidlərdir. İndi kimsə zülm etsə, sən o ayə əsasən gəlib deyə bilərsənmi ki, zalımsan sən? Kimsə içki içsə, möminlərin arasından, müsəlmanlardan, gəlib onu lənət edib bilərsən sən, lənət, Allahın lənəti olsun sənə. Bəs Peyğəmbər sallallahu aleyhi ve sellem lənət deyib axı. Olmaz. Nəyə görə? Ənə təkfir am, kətəkfir kəl vaidil am. Bu ümumi var, vaid. Ümumidir də, kim içərsə, bu ümumidir. Yəni, fərdlərə aid deyil. Bu ümumi sözdür. Zalimlər lənətlənir, misal üçün, içki içəndən lənətlənir və s. Bu ümumidir. Yəni, fərd içərsə, fərd zülm edərsə, buna emmir hələ. Bu da deyir ki, İbn Teymiyyə, ümumi təkfir də belədir, deyir. Aydın oldu? Yəni, təkfir də o cürdür, deyir. Yəni, kim bunu edərsə, küfr etmiş olur. Amma müəyyən insan edərsə, emmir hökm ona. Eynidir, deyir. Yəni, ümumi təkfir də, ümumi əzab eynidir, deyir. Nizah edir. الحكم على المعين بأنه كافر وأما الحكم على المعين بأنه كافر أو مشهود له بالنار فهذا يقف على الدليل المعين bir insana وأما الحكم على المعين fikir verin bak müəyyən insana hökm vermək müəyyən fərddə şəxs şəxsə hökm vermək بأنه كافر ki sən kafirsən baxın müəyyən insana hökm vermək ki sən kafirsən أو مشهود له بالنار Və ya sən cəhənnəmliysən, bu sözü işlətmək. Fəhəzə yaqif alə dəlilil müəyyən. Bu bağlıdır, bu diyanır müəyyən dəlil olmalıdır səndə. Allah Taala və ya Peyğəmbər sallallahu aleyhi ve sellem deməlidir ki, bax bu kafirdir, bu cəhənnəmliydi. Firon kimi, Əbu Ləhəb kimi, misal üçün. Allah Taala o müəyyənin cəhənnəmli və ya kafir olmasını bizə dəlil verib. Ona görə İbn Teymiyyə rahimehullah buyurur ki, bir insana kafir demək üçün, sən kafirsən və ya sən cəhənnəmliysən və bu sözü müəyyən insana yəni demək üçün yaqif alət dəlil əl-müəyyən fi ənəl hükmə yaqifu alə thubutu şurutihi və antifəy məvani'ihi Şeyhul İslam bir teymiyyə sözüdür. Müəyyən dəlil lazımdır. Şərtlər sübut olmalıdır ona. Və maniyyələr qalxmalıdır onun üzərindən. Fərddə axı. Tam başqa söhbətdir, fərddir. Kim belə eləməsə, o əhl-i sünnə deyil, qardaşlar. Bunu İbn Teymiyyə deyir, rahimehullah. Yəni, müəyyən hökmü. Və əmməl hukmu ələl müəyyən. Fikir verir, sarih sözdür. Bax, açıq cümlədir. Hərif bə hərif oxuyuram. Və əmməl hukmu ələl müəyyən. Müəyyən insana hökm deyir. Bi ənəhu kafir, sən kafirsən. Əv məşhud ləhu bin nar və ya sən cəhənnəmliysən demək üçün müəyyən dəlil lazımdır. Şərtlər ödənilməli və maniyyələr aradan qalxmalıdır. Və sonra görün, nə deyir Rahimallah? Fətavasında deyir bunun, 10-cu cildində. Səhihdə sabit olub ki, hədisdə, Peyğəmbər s.ə.v vaxtında biri içirdi. Bir kişi içirdi, qardaşlar. Çox içirdi araq. Və ona ləqəb də qoymuşlar, uzun qulaq. Və hər dəfə içəndə gətirirlər Peyğəmbər sallallahu aleyhi ve sellem yanına nəyirdi? Şallaqlayırdı. Və o qədər çox oldu ki bu. Yəni bu hal, o qədər içirdi ki. Və bir dəfə gətirəndə onu, bir kişi qayıtdı ki, orada. Allahım, ona lənət et. Lənətlədi onu. Peyğəmbər sallallahu aleyhi və səlləm nə dedi qardaşlar? Lə təl'ənhu onu lənətdəmə deyir Peyğəmbər sallallahu aleyhi və səlləm. Fə innəhu çünki o yuhibbullaha və rəsulə Allah və rəsulunu sevir. Nə qədər içirizdə? Fikir verin. Bunu bu hədisi İbn Teymiyyə rahimehullah zikir edir. Və İbn Teymiyyə rahimehullah buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem nəhə ən lə'nihi mə israrihi alə şurb. Peyğəmbər sallallahu aleyhi ve sellem nəhy etdi ona lənət etməyi nə ilə bərabər? İsrarlı idi içkidə. İsrarlı ola-ola içki içməyində. Peyğəmbər sallallahu aleyhi ve sellem mani oldu o insana ki, lənətləməsinə. Halbuki Peyğəmbər sallallahu aleyhi ve sellem lənətləyirdi özü
içki içənləri. İçəni satan, ümumiydi bu. Allah lənət eləsin içki içənə, satana, daşıyana və s. hədisə varid olun. Onunla nəsifət. Allah lənət eləsin filan insanlar. Allah lənət eləsin o qadınlara ki, qaşdan alır. Ümumi lənətlər işlənir, fikir verindi. Amma o insana fərdi daxı, qoymadı ona. Dedi ki, o eləmə, lətəl'ənhu dedi Peyğəmbər sallallahu aleyhi ve sellem. Necə olur bu? Deyir özü, Allah'ın içki içənlərə lənət etsin, həmçin orada içki ilə bağlı olan şeylər və içki səni lənətləmir. Qoymur lənət deməyə. Baxın, nə deyir İbn-i Teymiyyə rahimehullah? Lə'nəl mutlaq, fikir verin bağlı. Yəni, çox dəqiq kəlmədir, qardaşlar. Lə yəstəlzimu lə'nəl muayyən, mütləq lənətləmə, müəyyən lənətləməni gərəkdirmir. Həmin o söhbət, Peyğəmbər sallallahu aleyhi ve sellem. Yəni, ümumi lənətləyib Peyğəmbər sallallahu aleyhi ve sellem. Amma o demək deyil ki, bu müəyyən insanda olarsa, dərhal lənət insin ona. Bunu gərəkdirmir, deyir İbn-i Teymiyyə rahimehullah. İndi fikir verin. Və kəzəlikə təkfirəl mutlaq. Eləncinə də ümumi təkfir. Misal deyir Şeyxülislam İbn-i Teymiyyə rahimehullah. Eləncinə də ümumi təkfir, xüsusi təkfiri gərəkdirmir. Misal deyir Şeyxülislam İbn-i Teymiyyə rahimehullah. Fəinnə təkfirəl mutlaq, çünki deyir ümumi təkfir, mithlul vəidil mutlaq. Eyni onu kimidir deyir. Əzab kimi. Kim bunu eləyəsə ona əzab var, kim bunu eləyəsə ona lənət var. Eyni şeydir deyir. Onu edən şəxsə aid olmursa, ümumi təkfir də müəyyən insana aid olmur. Olur, indi qeyd edəcəm inşallah, haçan olur. İstisnalar var. Şərtlər ödənilir, maniyyəli aradan qalxandan sonra. Fikir verin. Mislu əl-vəidul mutlaq. Yəni, ümumi təkfir, ümumi əzab kimi şeydir. Eyni şeydir, deyir. Lə yəstəlzimu təkfiru şəxsil müəyyən həttə təqumə aleyhil hüccəlləti yəqfuru tərikuha. Bir müəyyən şəxsi təkvir etmək üçün ona hüccət qalxmalı, bəyan olunmalıdır, deyir İbn-i Teymiyyə rahimehullah. Şəxsi daxil. Kəməthəbətə fi sahha. Necə ki, səhihlərdə varid olub ki, o misalı deyir Peyğəmbər sallallahu aleyhi ve sellem özündən qabağa kişi özünü yandırıb. Məşhur hədisdir. Özünü yandıran adam. Necə ki, bu hədisi misal gətirir İbn-i Teymiyyə rahimehullah. Ki, o fərdi daxil. Etdiyi küfrə görə, şirkə görə Allah-u Teala baxmayaraq fərd edirdi, Allah-u Teala'dan qorxurdu həmin o insan. Və bunu misal gətirir Şeyx Rüstəm İbn-i Teymiyyə rahimehullah. Və sonra buyurur ki, rahimehullah, fəmən əxtə fi bə'di məsəilil eytiqad. Hər kim eytiqadi məsələlərdə, eytiqadi məsələlər, kimsə çıxıb desə ki, bunlar hamısı fikir məsələlərə aiddir filan yox, fi bə'di məsəilil eytiqad deyir İbn-i Teymiyyə. Eytiqadi məsələlərdə xəta edərsə, Eytiqadın məsələ xəta bilsin, qardaş, nə deməkdir? Təhlükədir. Amma edərsə xəta edib də, insandır. Xəta edib, eytiqadda alimlər etməyiblər. Nə qədər alimlər ediblər? O deyir, bağışlanır. O üzürlüdür, deyir, Allah yanında. Əgər bu belə olmasaydı, İbn-i Teymiyyə başqa yerdə deyir ki, rahimehullah, alimlərimiz həlak olardı. Alimlərimiz həlak olardı, deyir. Bu söz kimi sözdür, qardaşlar? Hamısı qeyd etdi. Mən sözüm deyil, Allah. Və hansısa tələbələrimizin sözü deyil və murciələrin sözü deyil. Bu, İbn-i Teymiyyənin sarih nasıdır? Nasıdır, açıq aydın kitabından, fətavasından. Ənnə təkfirəl mutlaq, lə yəstəlzimu təkfirəl müəyyən. Mütləq təkfir, müəyyən təkfiri gərəkdirilmir. Bax, bu söz var, qardaşlar. Nə örgədir bizə? Bu söz bizə örgədir ki, İbn-i Teymiyyəyə görə, bu deyir əhlüsünə etiqadında, İbn-i Teymiyyəyə görə var mütləq, var müəyyən. Kim indi fərq qoymursa mütləq müəyyənə, o həlak olub. Kim desə ki, mütləq müəyyən yoxdur, elə şirk edən kafirdir. Bəs təkfir, mutlaq, təkfir, müəyyən söhbəti nə görə atırlar alimə ortalığa? Yəni, fərq var. Yaxşı. İndi izah edin fərq, yəni təkfir mutlaq nə deməkdir? Təkfir müəyyən nə deməkdir, qardaşlar? Təkfir mutlaq. Qeyd etdiyi ki, müəyyən təkfiri lazım etmir. Yaxşı, nə deməkdir? Mütləq təkfir, qardaşlar, məsələn, sən deyirsən ki, kim desə ki, Quran məxluqdur, kafirdir. Mütləq təkfir etdin, axı, bax, kim desə Quran məxluq, kafirdir. Sən təkfir etdin, Quran məxluq, yəni. Lakin bu, mütləq təkfirdir, bu, ümumi təkfirdir. Təkfir mutlaq.
Yaxşı, bəs müəyyən təkfir nə deməkdir? Müəyyən təkfir odur ki, sən kafirsən, bax sən. Müəyyən insana. Sən kafirsən, şəxsə. Aydın oldu fərq? İndi İbn Teymiyyə demək istəyir ki, bu mütləq təkfir var idi, ha? Müəyyən təkfiri gərəkdirmir. Yəni, o demək deyil ki, Quran məxluq deyən kafirdir. Əgər bir insanda olarsa, o insan kafir olsun. O demək deyil, deyir. Bunu lazım etmir, deyir İbn Teymiyyə. Yəni, mütləq təkfir fərdi insana emmir. O demək deyil ki, sən misal üçün, hər birimiz çıxıb deyə bilərik ki, Allahdan başqasını çağıran kafirdir. Sən Allahdan başqasını çağıran təkfir etdin. Amma bu, mütləq təkfirdir. Kim desə ki, mütləq təkfir yoxdur? Var axı, deyir. Mütləq müəyyindir İbn Teymiyyə. Mütləq təkfir deyir. Əgər bir insanda Allahdan qeyrisini çağırarsa, mütləq təkfir müəyyən təkfiri gərəkdirmir. O demək deyil o kafirdir hələm. Aydın oldu? Hasan deyir, İbn Teymiyyə rahimehullah deyir, gərəkdirmir illə istisna var deyir. Yəni mütləq təkfir müəyyən təkfirə müəyyən insana hasan enir. Hasan müəyyən insana təkfir olur, olunur. Quran məxluq deyən kafir ümumidir. Hər bir ixtiyarı var işlətsin. Kim Quran məxluq deyəsə kafirdir. Kim Allahdan başqası sağıra kafirdir. Kim şirkin növlərin hansı istəsə bunu edərsə kafirdir. Kim bunu edərsə kafirdir. Bu icazəlidir. Lakin bunlar hamısı ümumi təkfirdir. Ümumi hökmlərdir. Lakin müəyyən hökm deyir Hasan enir İbn Teymiyyə rahimehullah. İllə deyir izə vücidəti şurut və entəfətil məvani. Bak, bu kəlmə var ha. Hərif bərif İbn Teymiyyə sözüdür vallahi. İllə özü deyir, istisna var. İzə vücidəti şurut və entəfətil məvani. Şərtlər ödənib, maniyələr aradan qalxandan sonra enir deyir, hökm deyir. Müəyyən insan deyir, Quran məxluqdur. Müəyyən insan ha. Şərtlər ödənilir, şübhəsi varsa maniyələr yəni, qalxır, ondan sonra o insan olur kafir. İndi kim desək ki, qardaşlar, içimizdən şərt söhbəti yoxdur. Nə maniyə, nəyə baxırsan. Təkfirin də şərti var. Bir dəfə axırıncı dərsləri birində qeyd elədim bunu. Gətiriblər ki, hansısa alimlərin sözünə qoyublar ki, heç sözləri bilmir, bəlkə də. Bu deyir ki, Rəşad deyir ki, təkfiri şərtləri var. Subhanallah. Mən deyirəm, təkfiri şərtləri var. Mən deyirəm bunu. Sən demə, onlara görə təkfirin şərti yoxdur, qardaşlar. Allah akbar. Nə maniyə deyir? Ümumiyyət ki, varsa insanda, sən sıxdıysan mən deyir. Həmin o söz var, ha. Allahdan qeyrisini çağırarsa, kim Quran məxluq deyərsə, deyirsə, fəsə deyir. Müəyyən ümumi deyir, nə fərqi var ki, deyir. Mən deyirəm, qardaş, deyir, illə, idə vücidəti şurut, mənə sözümdür. İbn Teymiyyə deyir, rahimehullah, fətavada. Şərtlər mövcud olsa, və entəfətil məvani və maniyələr aradan qalxsa, deyir. İbn Teymiyyə deyir. Kim sözü varsa, kim cürət eləyib rədd edə bilərsə, kimə rədd etsin? İbn Teymiyyə, rahimehullah. Yaxşı, qardaşlar. Və bu, nasdan isbat olundu. Hədislər əsasında Peyğəmbər sallallahu əleyhi və səlləm lənətləmirdi ümumi, yəni ümumi əzablar, vaidlər fərdə emmir. Və İbn Teymiyyə rahimehullah buyurur ki, bu təkfir də elədir, deyir. Ümumi təkfir xüsusi emmir. Bu isbat oldu. Lakin indi isə sələfi alimlərində bu fərqi deyənlər, misal. Baxın qardaşlar, əhlüsünə alimləri cəhmiyyələri təkfir ediblər. Cəhmiyyələri, qədəriləri təkfir ediblər. O firqə təkfir olunur. Batil etiqadları var idi. Deyilə, Quran məxluqdur və s. Bərbat sözlər işlədirdilər. Və əhlüsünə onları o firqəni təkfir edirdi. İmam Əhməd və s. İbn Teymiyyə, yəni bunlar nə görə İbn Teymiyyədən istifadə edirəm qardaşlar və əlhamdülillah kitabının adına kimi, səhifəsə kimi deməyə hazıram. Və kəlmələr də hərif-bərif işlədirəm. Yəni, kimsə nəsə etiraz eləsə, yəni hazıram, yəni şey cavab verməyə. Və yenə İbn Teymiyyə rahimehullah buyurur ki, bax İbn Teymiyyə sözüdür. Ənəl İmam Əhməd, İmam Əhməd və əmmətul əimmə və bütün imamlar
Ne için İmam Ahmed? Bütün imamlar الذين أطلقوا هذه العمومات لم يكفروا أكثر من تكلم بهذه الكلام بعينه. Kur'an mehluktu diyen kafirdi. Sözlerini işleden alimler var ha. İmam Ahmed de sahip, o kadar sabit olup da alimlerden ki onlar itlak etmişler bu sözü. Kur'an mehluktu diyen kafirdi. Kur'an mehluktu diyen kafirdi. Ne kadar imamlardan var? Bütün imamlardan var bu. Deyir İbn-i Teymiyye rahimehullah. İmam Ahmed ve o imamlar hansı ki bu sözü işledi bilen. Deyir onlar deyir. Lem yukeffiru ekser men tekelleme bihâzihil kelam bi'aynihi. Kim ki bu kelamı ferden işledirdi, onlar tekfir elemirdiler deyir. Yani aydın oldu söz. Yani İmam Ahmed ve imamlar var, ehl-i sünnet imamları, İslam dininin büyük alimleri. Onlar deyirdiler, Kur'an mehlukta kafirdi. Lakin deyir İmam Ahmed, onlar fert, adam görende ki bu sözü işledi, fert geldi, misal Mehmet geldi, dedi ki Kur'an mehlukdu. Onlar o eynen tekfir etmirdiler onu deyir. Böyle edirdiler hamısı. Yani itlaq edirdiler, Kur'an mehlukta kafirdi. O demektir ki, yani onlara göre fark olup, ümumi hükümle, xüsusi hüküm farklıydı. Bu o demektir. Baxın indi. Niye etmirdi? Yani sual çıxa bilər ki, yaxşı niye o imamlar deyirdiler Kur'an məxluq deyən kafirdir, ama Kur'an məxluqdur deyən adam görəndə etmirdi. Niye etmirdi? Sual çıxır. Hı? Niye etmirdi kardeşler? Həmin ki qayda. Hansı qayda? Bax, bax, bax. Qeyd et. Gərəkdirmir. Ümumi təkfir, müəyyən təkfiri gərəkdirmir. Ona görə etmirdilər. Hansı ki İbn-i Teymiyyənin söylədiyi qayda. Haçan gərəkdirir. Qeyd etdim. Şərtlər ödənib, maniyələr qalxandan sonra. Və izə vücidəti şurud və entəfətil məvani. Onda hə. Ne fikirin qardaşlar? Rahimahullah fətavasının 10-cu cildində. Yəni İbn Teymiyyə rahimahullah. İnşallah ki, yəni çalışacağım İbn Teymiyyədən. Yəni sitatda gətirim ki, hətta məsələ tam aydın olsun. Buyurur ki, فَإِنَّ نُسُوسَ الْوَعِيدِ اَلَّتِ فِي الْكِتَابِ وَالسُنَّةِ İbn Teymiyyə deyir. Fətavada 10-cu cildində, 372-ci səhifəsində. Quran sünnədə olan vəidlər var ha. Hədələr, əzablar. Kim bunu edərsə filan şey var, kim bunu edərsə filan şey olacaq, kim bunu edərsə... Vəid gəlib də əzablar. Kim bunu edərsə filan əzab var. Hansı ki, Quranda sabit olub deyir. وَنُسُوسُ الْاِمَّ بِالتَّكْفِيرِ وَالتَّفْسِقِ Və alimlərin sözlərində gələn təkfir və təfsik, yəni fasikli, fisk, sözləri var ha. İbn-i Teymiyyə deyir. Quran sonunda gələn vaidlər və alimlərin sözlərində işlənən təkfir sözləri var ha. Alimlər şədirlər, Quran məxudu deyil, kafirdir. Falan əməliyyə kafirdir. Alimlər şədirlər bunu. Bu sözlər var ha, deyir İbn-i Teymiyyə. لا يستلزم ثبوت موجبها في حق المعين Deyir ki, bu sözlər müəyyən insana yapışmır, deyir. Müəyyən insana aid edilmir, deyir. Müəyyən insana aid edilmir, deyir. Misal üçün, Rafizilər və hər hansı bir firqə. Muaviyyəni, daha doğrusu Yezidi, lənət deyirlər. Nə əsasən? Ayə var Quranda, deyir. Sən hansı ayədə o elə? Atı sən hansı ayən oxuyur? Deyir ki, zalimlara Allahın lənəti olsun. Yezid də zalimlıq eləmişdi, onlara görə. Deyir, zalimlıq eləyib, zülüm eləyib. Bax, ümumi hökümü indirdi fərdə, Yezidə. Belə şey olar, qardaş. Ha, onda kim bizim içimizdə zülüm eləmir ki? Hamımız onda lənətlənmişik ki, biz onda? Bir də belə bir şey gətirir ki, problem. Dərsdən sonra suallar. Yəni, Quran sünnədə varid olub, yəni zülmədən lənət, yəni zülmkarlar lənət deyib. Bunu niyə sən fərdə indirdin ki? Aydındır, həmçinin də alimi sözü var, falan sözü deyən təkfir olunur. Niyə fərdə indirdin ki? Eyni şeylərdir, qardaşlar, eyni şeydir. Əhl-i sünnə indirmir, vallahi. İndirir hamısı qaydadan sonra. Rafizlər indirmişlər, yəni Yezidə. Diz alındı. Allah'ın lənəti olsun deyir ona. Deyirsən, subut elə deyir, ayədir. Subhanallah. Onda, sən də lənət olmursan onda. Zülüm kim eləmir ki?
Hamımız belə ədalətli, haqqına belə hökm veririk. Hamımızda var zülm, az da olsa var. Onda bizə də evməlidir. Yəni bu tam başqa söhbətdir qardaşlar. Bax bu söhbət diqqətlə fikir vermək lazımdır. Yaxşı. Bəzi insanlar deyirlər ki, bu məsələ üsula aid deyil, furu'a aiddir. Üsul bilsin nədir? Tövhid elmi, əqidə elmi, yəni üsul. Var furu, əhkamlar, fiqh elmlər. Bəzi insanlar belə fərq qoyur ki, üsulda nə maniyə, nə şərtlər üsulda. Axsadın getdin, axsadın çıxdın, büdrədin çıxdın İslamdan. Bax, İbn Teymiyyə rahimehullah rədd edir ona. Həmin bu sözünün elə ardınca deyir ki, "Lə fərqa fi zəlikə beynəl usuli vəl furu'." Bu məsələdə qeyd etdi hansı ki, olar olmaz. Üsul, furu fərqi yoxdur deyir. Sarih hərif bəhrif sözləridir. "Lə fərqa fi zəlik beynəl usuli vəl furu'." Furu, usul fərq eləmir. Yəni dinin hər hansı bir sahəsində olur, olsun. Sonra qardaşlar, İbn Teymiyyənin sözləri davam edir, rahimullah. Fikir verin. İbn Teymiyyə kitablarının birində küfür məqalələrindən danışır. Yəni, batinilərin, yəni o ittihad əhlinin, hansı ki küfür sözləri işlədiləri, firqələrdə var, bərbad, küfür, adam sözü işlədənmir. O sözlər zikr edəndə, o sözlərin əsnasında söhbət edir İbn Teymiyyə. Deyir ki, baxın qardaşlar, yəni fərq, sözlə sözü deyən, ona misal deyim, İbn-i sözü. Deyir ki, rahimehullah fikir verin. Və hədihil məqalət niyə kufur? Onların dediyi bu məqalələr var, danışırlar, küfürdür deyir. Onların dediyi sözlər küfürdür deyir, fikir verin. Ləkin, lakin deyir, thubutu təkfir fi haqqi şəxsil müəyyən məqufun Alə qiyamil hüccəti ləti yəqfuru tərikuhə. Amma müəyyən şəxsə təkfir etmək üçün deyir, mütləq və mütləq hüccət qalxmalı, əksi bəyan olunmalıdır. Yəni, bir insan küfür söz deyərsə, küfür söz deyir, açıq aydın, bir insan küfür, sarih, yüzə yüz küfür söz işlədir. Bu insanı təkfir eləmək üçün İbn Teymiyyə deyir, rahimehullah. Deyir, açıq aydır. Fəhədihil məqalət niyə kufur? Deyir, onların sözləri küfürdür, deyir. Hə. Amma deyir, lakin deyir, şəxsi insana kafir demək üçün, o sözünə görə, şəxsi insana kafir demək üçün bağlıdır qiyam hüccə, deyir. Hüccətin qalxmasına. Ona bağlı, bu, bununla olur, deyir. Rahimehullah. Və sonra görün, nə deyir rahimehullah? وَلِهَذَا أَطْلَقَ الْأَئِمَّةِ الْقَوْلُ بِالتَّكْفِيرِ مَعَ أَنَّهُمْ لَا يُحَكِّمُ فِي عَيْنِ كُلِّ قَائِلٍ بِحُكْمِ الْكُفَّارِ İmamlar deyir, itlaq edirdilər. Falan söz idi, yəni kafir, falan əməl edən kafir. Bunu edirdilər, deyir. Lakin deyir, onlar, həmin o imamlar, müəyyən fərdi insana hökm vermirdilər. Bu sözü deyən insanlara hökm vermirdilər, deyir. Yəni, hökm vermək tam başqa söhbətdir. Şərtləri və maniyələr var, deyir, İbn Teymiyyə deyir, rahimehullah. Və sonra, bu əhlüsünnə etiqadıdır, qardaş, bunda şək kelimə olmaz. Bu əhlüsünnə etiqadı, əksin deyən batildir. Kim əksin deyəsə xəta eləyir, batildir. Quran sünnəyə müvafiq olmur. Baxın, Əbul-İz, rahimehullah, Təhaviyyənin məşhur şərh edəndir. Eşitmisiniz? Təhaviyyənin şərhçisi, Əbul-İz, rahimehullah. Həmin Əbul-İz, rahimehullah, İbn Əbul-İz, rahimehullah. Böyük əhlüsün alimidir. Təhaviyyənin şərhində şərh edir və o Təhaviyyənin şərhində İmam Təhavi rahimehullah, Təhavi əqidəsi eşitmişsiniz. Kitabı da var bizdə. İmam Təhavi rahimehullah o kitabında müəyyən təkfirdən danışır. Və şərhçi həmin o sözü şərh edir. İbn Əbul-İz rahimehullah. Deyir ki, yəni sübut etmək istəyirəm ki, bu əhlüsün etiqadı qardaşlar. Yəni bu kitablarda var. Deyir ki, Əşşəxsul müəyyən yümkün ən yəkunə müctəhidən muxtiyan məğfuran ləhu.
müəyyən şəxs ola bilər ki, ictihad eləsin, səhv eləsin və onun üçün bağışlansın. Ola bilər bu deyir. Alimlər də alimlər olublar. Au yumkin və ya deyir, mümkündür ki, deyir, ən yəkuna mimmən ləm yəbluğhu mə vərə zəlikə minən nusuz. Və ola bilər ki, müəyyən insan insana haqq çatmasın, əksi sabit olsun. Ya tam başqa şey çatıb buna. Yəni, haqq çatmayıb buna. Buna çatmayıb deyə küfür deyir. Küfür işlədir. Yəni, İbn Əbuliz Rahimullah demək istəyir ki, bu ola bilər müəyyən insanda. Əv yumkin ən yəkuna mimmən ləm yəbluğhu. Ola bilər ki, ona çatmasın. Bu insanlar var, ha. Deyirlər ki, bu ola bilməz, deyir. Eşitməmişsiniz? Deyir, necə ola bilər ki, insana şirk, küfür ona çatmasın ki, eləmək olmaz. Ha, ola bilər, deyir. Yumkin, deyir. Ən yəkun mimmən ləm yəbluğhu mə vərə zəlikə minən nusuz. Nususdan haqq olan hissəsi var, ha. Ola bilər, buna çatmasın, deyir. Şərtçi, deyir. Taviyyə şərtçisi. Kimlərə rəddi bu? O insanlara ki, o insanlar deyirlər ki, ola bilməz ki, insana çatmasın ki, Allahdan başqasını çağırmaq olmaz. Necə ola bilməz? Ola bilər, normaldır bu. Yəni, bu ola bilər. Bir insana qaranlıq qalsın. Necə ki, qalmışdır alimlərə. Necə ki, bəzi insanlar hal-hazırda qalıb da. Kim deyir, ola bilməz, rəddi. İbn Əbülüzin sözü onlara. Və sonra görün, nə deyir Rahimullah? Həmin şərhçi Rahimullah. İzə kənəl qavl fi nəfsihi kufran, söz özü özlüyündə küfür ola bilər. Fikir verin. Kim ki, deyirək, sözü deyən, əməl edən, əməl öz özlüyündə, amma edərsə, kim ki, buna inanmır, etiraz edir bu söhbətə. Feildə fail ayırmaq, sözdən sözü deyəni ayırmaq. Əbuliz deyir ki, Rahimullah, İzə kənəl qavl fi nəfsihi kufran, qilə innəhu kufur. Söz özü özlüyündə küfür olsa, deyilir ki, bu küfürdür, bu söz. Va? Qil innəhu kufur. Deyilir ki, o söz küfürdür. Vəl qail. Deyən isə, fikir verin, söz özü deyir, yəni küfürdür. Vəl qail. Deyən isə, ləhu, vəl qailu ləhu yükəffar əv yəkfur bi şurud və intifəi məvani. Və o sözü deyən isə təkfir olunur. Hə, haçan deyir? Şərtlər ödənili maniyyələr qalxandan sonra deyir. Rahiməllullah. Və İbn-i Hüseymin Rahiməllullah qardaşı müasir alimlərdən öz fətavasında buyurur ki, təkfir hökmü verməmişdən qabaq, yəni bir insanı təkfir etməmişdən qabaq, şərtlər tamamlanmalı, və maniyyələr aradan qalxmalı. Bu, İbn-i Hüseymin sözü, rahim Allahın. Və xülasə, qardaşlar. Odur ki, Əhlüsünnə və Cəman məzhəbi, Əhlüsünnə və Cəman məzhəbi görür ki, eytiqadımızdır ki, ola bilər bir müsəlmanda böyük küfür, böyük şirk olsun. Şübhəyinə, xətayinə, cahəliyinə, və s. Ola bilər olsun. Və o insan, fərd, müəyyən insan təkfir olunmur ta necə alimlərin sözlərini subut etdiyi, şərtlər ödənilib, mövcud olub, maniyyələr aradan qalxmayacaq. Bunu əzbəliyisiniz. Bunu qayda kimi əzbəliyisiniz. Baxın, İbn Teymiyyə Rahimullah fətavasının ikinci cildində buyurur ki, bu dəhşətdir, qardaşlar. Fə innə hədə fihi min təətili sifətil xaliq və cəhdi kəməlihi. O cəhmilərin, o bidətçilərin söhbətini danışır, deyir, bu onların, deyir, onların sözündə, deyir, Xaliqin sifətlərini inkar etmək və kamilliyini inkar etmək var. Yəni, bəzi firqələ qardaşlar Allah Subhanahu və Teala haqqında pis sözlər işlədirdilər, sifətlər haqqında. Naqisləşdirirdilər Allahı, eyibləndirirdilər Allahı, onların sözləri küfür bərbad idi. İbn Teymiyyə deyir ki, Əlləzi huvə min əzəmul ilhəd. Hansı ki, o sözlər ən dəhşətli sözlərdir, deyir. Ən dəhşətli inkardır, deyir. O sözlər deyir, ən dəhşətli sözdür. Yəni, insan bu sözü işlədir. Görün, nə deyir o haqqında İbn Teymiyyə?
Ve huve kavlu cehmiye deyir. Ve o cehmilerin söhbəli. O cehmilerin söhbətleriydi deyir. Ellezine kefferahumu selef. Hansı ki deyir, selef onları o sözlere göre təkfir etmişdi. Vel e'imme ve imamlar. Təkfiran mutlaqan. Onları mütləq təkfir etmişdi, müəyyən yox. İbn Teymiyyə deyir. Deyir, sələflər onları təkfir etmişdi və imamlar təkfiran mutlaqan. Mütləq təkfir etmişdilər. Qeyd etdi, var mütləq təkfir, var müəyyən təkfir. Bəli, dərsin əvvəldə qeyd etdi ki, mütləq təkfir, müəyyən təkfiri lazım etmir, qardaşlar. Aydındır. Və in kənəl vahidil müəyyən la yakfur illa ba'da qiyamul hucce lati yakfur tarikuha. Müeyyen vahid bir insan ve tekfir olunur yalnız şartlar ödenilip maniyeler aradan kalkandan sonra. Başka yerde 28. cildinde herif be herif okuyorum kardeşler. Yani kim istiyorsa yani gidip yani bakabilir. Fe inne hukmel kufur la yakun illa ba'da bulugur risale. Kafir hükmü beyan, risale beyan olunandan sonra verilir. Çatdır, ondan sonra ver. Çatdırmamış vermək olmaz. Dəlildir, rəddi kimlərə? Kimlər çatdırmamış eləyir. Bax onlara. Bu günəş kimi aydındır. 200 deyəli 2-dir bu, qardaşlar. Çatdırmamış olmaz. Nə var ki burada? Çatdırmaq lazımdır. Çatdırmamış olmaz, deyir. Və sonra görün, nə deyir Rahimallah? Və təhqiqü fi hədə İbn Teymiyyə sözlərdir, hamısı kitablarındadır. Bu da fetavasındadır, rahimallahın. Buyurur ki, ennel qavle qad yakun kufran. Bu da ayırır. Niye ayırır? Söz bəzən küfür olur, deyir. Söz. Yani edən yox, ha söz. Kim desə ki, ayırmaq olmaz. Cavabdır onlar, qardaşlar. Deyir ki, söz bəzən küfür olur, deyir İbn Teymiyyə. Ennel qavle qad yakun kufran. Söz bəzən küfür olur. Kəməqalətil cəhmiyyə. Cəhmilərin bəzi batil sözləri kimi, hansı ki onlar küfür sözləri işlədirdilər, o etiqad sahibləri. Məsələn, nə? Deyirdilər ki, İnnallaha lə yətəkəlləm. Allah danışmayıb, deyir. Küfürdür, qardaş. Yəni, Quran məxluqdur da. Yəni, Allah danışmayıbsa, artıq Quran məxluqdur. Bu söz ki, misal deyir. Və ya, Və lə yura fil əxirə. Və qiyamət günü, Allah dalı ahirətdə görünməyəcək. Bu söz var, bu söz işlətmək. Küfürdür, qardaşlar. Çıxardır sən İslamdan. İcma ilə. Və ləkindir, qad yəxfə alə bədin nəz. Lakin bu söhbətlər var, küfür, batil sözlər var, deyir İbn Teymiyyə. Bəzi insanlara çatmır hərdən, deyir. Qaranlıq qalır. Günəş kimi aydındır, Allahın danışmağı günəş kimi aydındır. Və kəlləm Allahı Musa təklimə. Allah səhələ Musa ilə danışdı. Bu deyir, danışmayıb Allah. Allaha danışmağı Quran açıq aydın ayələrdir. Yəni, çatmayıb sənə. İbn Teymiyyə deyir ki, bəzi insanlar çatmaya bilər, hə, deyir. Ola bilər, bəzi insanda qaranlıq qalsın, deyir. Ənəhu kufur. Fəyutliq əl-qavl bi təkfiril qayn. O sözü deyənin sözünü təkfir edirsən. Yəni, bu söz küfürdür. Kəmə qalə sələf. Necə ki, sələflər ediblər. Mən qalə Quran fəhvə kafir. Kim Qurana məxluq deyərsə, o kafirdir. Və mən qalə innəllaha lə yurəfil əxirə fəhvə kafir. Sələflər deyirdilər, kim desə ki, Allah talı ahirətdə görünməyəcək kafirdir. Deyirdilər, vallahi. Sələflər deyirdilər ki, kim desə ki, Ümit Eymin sözüdür. Kim desə ki, Allah talı görünməyəcək, ayə var axı, vücuhu yəvmə izin nazirə ilə Rabbihə nazirə. Və ilə Rabbihə nazirə. Ayələr var açıq aydın. Ki Allah-u Teala müminlər görəcəklər Allahı. Kim desə ki, sələflərdən var. Kim desə ki, Allah görməyəcək kafirdir. Və lə yəkfur şəxsil müəyyən həttə təqumu aleyhli hüccə. Amma şəxs bir müəyyən insan bu sözləri işlədərsə, təkfir olunmur, deyir. Həttə hüccə təqmincan. Başqa yerdə buyurur ki, Rahiməhullah, Və leysə li əhəd
en yukeffira ahaden minel muslimin. Heç bir kəsin üzərinə, yəni heç bir kəs, yəni heç bir kəsə doğru deyil ki, heç bir kəsə, sənə mənə, heç bir bizə, hər hansısa bir müsəlmanı təkfir edək, səhvən nəsə edibsə. Müsəlmandır, səhvən ola bilsin, nəsə etsin. Fərqi yoxdur nə? Küfür, şirk, söz desə əməl, səhvən, yəni səhvən edib, fərq eləmir nə? Səhvən edibsə, heç bir kəsə deyir, yaraşmaz, heç bir kəsin üzərinə deyil ki, onu təkfir etsin. Həttə tuqamu aleyhil hüccə və tübəyyən ləhul məhəccətu və mən səbət İslamu bi yəqin ləm yəzul anhu, ləlikə anhu bi şəq. Və ancaq deyir, şərtlər ödənilib, maniyələr qalxandan sonra. Həmçin bunu Muhammed ibn Abdülvahab da deyir, rahimahullah. Yəni, tək İbn-i Teymiyyədən gəlməyib bunlar. Məsələn, Muhammed ibn Abdülvahab rahimahullah Ad-Durar Səniyyədə deyirdi ki, və məsələtü təkfiril müəyyən məsələtü məruf. Müəyyən təkfiri, müəyyən insana təkfir məsələsi deyir. Məruftur, aydındır yəni. Bu söhbət aydındır deyir Muhammed ibn Abdülvahab. İz qalə qovlən yəkunu qovl bihi kufran. İzə qalə qovlən yəkunu qovl bihi kufran. Əgər bir söz desə, o söz küfür olsa, fəyüqal, deyilir ki, mən qalə hədəl qovl fəhvə kafir. Kim bu sözü deyərsə kafirdir. Ləkin şəxs-ül müəyyən, bu da deyir. Bu da deyir, qardaş. Lakin müəyyən şəxs, eyni, hamısı sələfi etiqadıdır. Hamısı eyni sözləri işlədir. Lakin şəxs-ül müəyyən, idə qalə zəlikə ləm yəxkum, lə yuxkəm bi kufrihi. Müəyyən şəxs deyərsə, onun küfürünə hökum verilmir, deyir. Hətta deyir, o vaxta kimi ki, tüqum aleyhül hüccətlət yəkfur tərikuhə. Ona hüccət qalxır başa sallana kimi. Və sonuncu oxuyub Şeyx Hulusi İbn Teymiyyə sözünü. Bu da o sözlərə yaxın olan sözlərdir. Rahim Allah buyurur ki, وَهَكَذَا الْأَقْوَالُ لَيْتِ يَكْفُرُ قَائِلُهَا قَدْ يَكُونُ الرَّجُلُ لَمْ تَبْلُغُهُ النُّسُوسُ. O sözlər ki var, hansı ki o sözlər küfürdür. Bir insan deyərsə, ola bilsin ki ona nas çatmasın ki onu demək olmaz. Və o insan deyir, üzürlüdür. Bu Şeyx Hulusi İbn Teymiyyə sözləri idi və alimlərin və bu məsələnin izahıdır. Və Allahdan istəyirəm ki, bütün şübhədə olan qardaşları hamısını islah eləsin. Həmçinin Allahdan istəyirəm ki, bizi Əhlüsünnə və Cəmaə etiqadında sabit eləsin ölənə kimi. Həqiqətən Allah təala buna qadirdir və Allah təala müvəffəq eləməsə heç kim sabit qala bilməz. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.